Nəşriyyatı, 3-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 40, sual 5. Bu sualımız rəqəm, şəkil əlaqələri mövzusuna aiddir. Görürük ki, bizə iki cədvəl təqdim olunmuşdur. Cədvəlimizin birincisində ədədlər deyil, hərflər verilmişdir. Amma ikinci cədvəlimizdə həmin hərflər ədədlərlə əvəz olunmuşdur. Sonuncu, yəni ən aşağıdakı xanada şəkillər verilmişdir. Buradakı ədədləri özümüz tapmalıyıq. Daha sonra tapdığımız ədədləri aşağıdakı əməldə yerinə qoyub sualımızı müəyyən etməliyik. Qayçı şəklinin verildiyi hissədə digər tərəfdə A vur C düsturu verilmişdir. A hərfimiz 8-ə bərabərdir, C 3-ə bərabərdir. Yəni 8 vur 3 bərabərdir 24. Birinci şəklimiz 24-ü ifadə edir. Əməlimizdə də bunu qeyd edirik. İkinci şəklimizə baxaq. B vur C. B 5-ə bərabərdir, C 3-ə bərabərdir. 5 vur 3 bərabərdir 15. Yəni verilən şəkil 15-i ifadə edir. Mötərizənin içərisində qeyd edirik. Və nəhayət, üçüncü şəklimiz A vur B. A 8-dir, B 5-dir. 8 vur 5 bərabərdir 40. Üçüncü şəklimiz 40 ədədini ifadə edir. Bunu da qeyd edirik. Əməlimiz isə 40 çıx, mötərizə içərisində 24, üstəgəl 15 əməlidir. Əvvəlcə mötərizənin içərisində həll edək. 40 çıx, 4 üstəgəl 5, 9, 2 üstəgəl 1, 3. 40 çıx 39 bərabərdir 1-ə. Sual bərabərdir 1. Doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.